Davam edirik. Sumqayıt Rehabilitasiya Mərkəzində fiziki məhdudiyyətli şəxslərin əl işlərinin sərgisi təşkil olunub. Əməkdaşlarımız həmin sərgidə iştirak ediblər. Əl işləri və onların hazırlanma prosesi ilə yaxından tanış olublar. İzləyək. Dəsmaldan hazırlanan güldanlar, toxunma oyuncaqlar, müxtəlif formalı təbii sabunlar. Bunlar hamısı əlilliyi olan şəxslərin göz nuru ilə ərsəyə gətirdikləri sənət nümunələridir. Bu güldanı biz hazırlayırıq bunları və burada gətiririk bunları. Biz bunu burada rəngləyirik. Güldan formasında çıxardırıq da. Burada qardaşımız demək sabunu doğruyur və tökür qabın içinə. Qabın içindən burada ətirlərimiz var və rənglərimiz var. Bəzi, yəni istəsəz qırmızı rəng, istəsəz cürbəcür rənglərə biz bunu yəni əldə edə bilərik. Mən yəni ki, heç bunu bacarmadığım həqiqətən, yəni mənə çox çətin gəlirdi bu iş ki, necə olar. Biz bura gəldik xəstəxanaya müalicəyə, gəldik gördük ki, burada əl işləri var. Həqiqətən çox həvəsləndik. Biz də başladıq bu işlə məşğul olmağa. Bunlar gipsdən hazırlanır. Yəni adi dəsmaldır, sadəcə gipsdən hazırlanır, rəngləyirik və bu yerə gətirib çıxardırıq. Bunlar var, bunlar mənim əl işlərimdir. Bir növ, bu da bir terapiyadır. Elə bil ki, insan təzədən həyata qayıdır. Bilirsən, kiməsə lazımsan, kiməsə nəsə öyrədirsən. Bəs bu əl işlərini burada öyrənmişsiniz, yoxsa əvvəldən bilirsiniz? Yox, mən özüm də bilirdim. Bir növ, belə, biraz xəstəliyimlə əlaqədar belə hissə qapılmışdım. Gəldim, gördüm, burada bu işləri görürlər. Mən də qoşuldum bu axına. Rehabilitasiya mərkəzinin sakinlərinin müxtəlif sənət sahələrinə yönləndirilməsi peşə əmək qabiliyyəti nəzərə alınaraq həyata keçirilir. Eyni zamanda gələcəkdə bu əl işlərinin satış sərgisinin keçirilməsi də planlaşdırılır. Bu əlilliyi olan şəxslərin həm maddi baxımdan onların vəziyyətinin yaxşılaşmasına xidmət edəcək və onların, məsələn, bizdə müalicə alan bəziləri qayıdacağı təqdirdə evə gedəndə bu işi daha da təkmilləşdirmək, bu işi özünə xırda bir əmək fəaliyyəti kimi qurmaq fikrində olduqlarını bildirib. Qeyd edək ki, yanvar ayından fəaliyyətdə olan mərkəzdə indiyədək 220 nəfərə tibbi reabilitasiya yardımı göstərilib. Fidan Məmmədli, Rüyal Muğanoğlu, ARB xəbər.